Tanınmış Azərbaycanlı iş adamı Mübariz Məsumov atasının Bakıda baş tutacaq dəfnində iştirak edə bilməyəcək. Bu barədə Palmali Şirkətlər Qrupunun sözçüsü Fidan Quliyeva məlumat paylaşıb. Onun sözlərinə görə 2021-ci ildə məhkəmənin şərti cəza müddətində Mübariz Məsumovun Türkiyəni tərk etməməyi ilə bağlı qərarı hələ də qüvvədədir. Xatırladaq ki, FETÖ terror təşkilatına üzv olmaqda ittiham edilən iş adamı məhkəmənin qərarı ilə 5 il şərti cəza alıb. Qeyd edək ki, Mübariz Məsumovun atası Qurban Məsumov ötən gün İstanbulda müalicə olunduğu xəstəxanada həyatını itirib. Mərhumun cənazəsi bugün saat 12:00-da özəl təyyarə ilə Bakıya yola salınacaq. Mərhumla vida mərasimindən sonra o saat 18:00-da Keşlə qəbristanlığında torpağa tapşırılacaq.